Aprelin 1-də 2022 və 2023-cü illərdə gənclər üçün prezident mükafatına layiq görülmüş şəxslərlə görüş keçirilib. Görüşdə 2022 və 2023-cü illərdə Azərbaycan Respublikası prezidentinin sərəncamları ilə təltif edilmiş gənc laureatlara mükafatlar təqdim olunub. Gənclər və İdman Nazirliyində təşkil edilmiş tədbirdə Gənclər və İdman Naziri Fərid Qayıbov mükafata layiq görülmüş gəncləri təbrik edib. Onlara uğurlar arzulayıb. Qeyd edib ki, dövlət mükafatlarına layiq görülmüş gənclərin qazandıqları uğurları və təcrübələri gənc nəsillə bölüşmələri üçün bundan sonra da birgə fəaliyyətləri faydalı ola bilər. Nazir Fərid Qayıbov elm, təhsil, mədəniyyət, gənclər siyasəti və gənclərlə iş, ictimai və sosial yönümlü fəaliyyət, innovasiya və sahibkarlıq sahələrində xüsusi fərqləndikləri üçün gənclər mükafatlarına layiq görülmüş gənclərə mükafatları təqdim edib. Nazir həmçinin gənclər siyasət sahəsindəki fəallıqlarına görə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə tərəqqi və dövlət qulluğunda fərqlənməyə görə medallarına layiq görülmüş şəxslərə də müvafiq vəsiqə və medalları təqdim edib. Sonda nazir mükafata layiq görülmüş gənclərlə fikir mübadiləsi aparıb, onların təkliflərini dinləyib. Səsləndirilən təkliflərin ümumiləşdirilərək müzakirə edilməsi və birgə görüşlərin davam etdirilməsi barədə tövsiyələrini verib. Gənclər diqqətə və qayğıya, eləcə də fəaliyyətlərinin yüksək qiymətləndirilməsinə görə dövlətimizin başçısına minnətdar olduqlarını bildiriblər. Bir kimi, bir